Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov dövlət başçısına görülən işlər barədə məlumat verdi. Qazax rayonu ərazisində 14 min nəfər əhalinin yaşadığı 3 yaşayış məntəqəsini birləşdirən Qarapapaq Çaylı Avtomobil yolunun ümumi uzunluğu 19 kilometr təşkil edir. İki zolaqlı yolun hərəkət hissəsinin eni 5-6 metrdir. Ümumi uzunluğu 5 kilometr olan Çaylı Fərəhli Avtomobil yolunun isə hərəkət hissəsinin orta eni 5,8 metr. Hərəkət zolaqlarının sayı 2-dir. Ən yüksək texniki göstəricilərə malik olan yolda digər infrastruktur işləri ilə paralel 2 ədəd avtodayanacaq da quraşdırılıb. Hər iki yolun tikintisi bu ərazidə yaşayan əhalinin mənzil başına tez və rahat çatmasına, həmçinin istehsal etdikləri kənd təsərrüfatı məhsullarının vaxtında bazarlara və digər satış məntəqələrinə çatdırılmasına şərait yaradacaq.